Oktyabrın 1'i 2022 yıl tarihinde gece saatlerinde Surakhandı rayon Höfsan kasabasında yaşayan İnkişaf İnternet Televizyasının direktörü Nahid Cavanşiroğlu Bakı Şehir Təcili Tibbi Yardım Stansiyasının dispetçer xidmətinin 103 çağırış mərkəzinə halının pisləşməsi ilə bağlı məlumat vermişdir. Bakı Şehir Təcili və Təxirəsalınmaz Tibbi Yardım Stansiyasının 11 saylı bölməsinin Höfsan filialına məlumat daxil olduqdan dərhal sonra Höfsan Tibbi Yardım Stansiyasının briqadası tərəfindən dərhal gedilmiş və xəstəyə ilkin tibbi yardım göstərildikdən sonra onu bir saylı şəhər klinik xəstəxanasına çatdırmışdır. Bir saylı şəhər klinik xəstəxanasının toksikologiya və terapiya kardiologiya şöbələrində konsultasiya müayinə olunmuşdur. Müayinə olunduqdan sonra səhhəti yaxşılaşan İnkişaf İnternet Televiziyasının rəhbəri Nahid Cavanşiroğlu evə buraxılmışdır. Göstərilən xidmətlə bağlı Bakı Şəhər Təcili və Təxirəsalınmaz Tibbi Yardım Stansiyasının baş həkimi Rauf Nağıyevə, Bakı Şəhər Təcili və Təxirəsalınmaz Tibbi Yardım Stansiyasının 11 saylı bölməsinin Höfsal filialının müdürü Qarayev Yaqub həkimə, Bakı Şəhər Təcili və Təxirəsalınmaz Tibbi Yardım Stansiyasının 11 saylı bölməsinin Höfsal filialının böyük həkimi Mirzəyevə Afaq xanıma, yardım göstərən briqadanın üzvləri Səfərov Ayxan həkimə, Felçer Orucova Əsmayə xanıma, sürücü Vəliyev Novruza, İnkişaf İnternet Televiziyasının rəhbəri Nahid Cavanşiroğlu və İnkişaf İnternet Televiziyasının kollektivi adından öz təşəkkürümüzü və minnətdarlığımızı bildiririk. İnkişaf TV, Elşən Əliyev.